Qobustanda kəndlərdən birində müəllimlər barədə şayiələr yayan şəxs məsuliyyətə cəlb edilib. Qafqaz İnfo xəbər verir ki, məktəblərdən birinin direktoru, müavinləri və bir qrup müəllim iclas keçirərək kənd sakini 1980-ci il təvəllüdlü İlqar Rəsulov barəsində şahid edilməsi haqqında qərar qəbul ediblər. Onların iddiasına görə həmin şəxs həyat yoldaşını məktəbə müəllim kimi düzəltmək istəyib. Lakin İlqarın həyat yoldaşı MİQ imtahanından keçə bilmədiyi üçün vakansiyaya uyğun olmayıb. Bundan sonra İlqar Rəsulov məktəbə gələrək müəllimləri və rəhbərliyi təhqir edib. Həmçinin kənddə kişi müəllimlər barəsində xoşa gəlməz şayiələr yaymağa, onları nüfuzdan salmağa çalışıb. Məktəbin tərtib etdiyi akt əsasında Qobustan rayon polis şöbəsində araşdırma aparılıb və İlqar Rəsulov barəsində inzibati xətalar məcəlləsinə əsasən protokol tərtib edilib. İlqar Rəsulov ifadəsində bildirib ki, həyat yoldaşı əvvəllər məktəbdə müəllim işləyib, lakin sonra işdən çıxarılıb. Bundan sonra oğlumu kənd məktəbindən çıxarmaq qərarına gəldim və onunla birgə kitablarını məktəbə təhvil verməyə getdim. Bu zaman kitabların verilmə prosesini videoya çəkmək istəyirdim. Məktəb rəhbərliyi buna görə məndən şikayət edib, deyə o bildirib. Qobustan rayon məhkəməsinin qərarı ilə İlqar Rəsulov 5 sutka inzibati qaydada həbs edilib.